Bir gün Xalid ibn Validin yanına bir nəfər gəlib, filan kəs sənin barəndə pis danışır dedi. O isə cavab verdi ki, o onun öz dəftəridir, istədiyi ilə doldura bilər. Bir nəfər də Vaxıb ibn Munabixə dedi ki, filan kəs səni söyür. O isə qayıdıb ona dedi ki, şeytan bu xəbəri mənə çatdıracaq səndən başqa elçi tapmadı mı? Bir nəfər müdrik bir kişiyə gəlib deyir, filan kəs sənin barəndə pis danışır. O isə adama deyir ki, o məni hədəf alıb mənə ox atdı, amma dəymədi. Bəs sən niyə həmin oxu gətirib mənim ürəyimə vurdun? İmam Şəfiyə də bir nəfər gəlib dedi ki, filan kəs hər yerdə səni pisləyir, sənin haqqında pis danışır. İmam isə ona dedi ki, əgər dediklərin doğrudursa, deməli sən qeybət edən və söz gəzdirənsən. Yox, əgər yalandırsa, o zaman deməli sən fasiqsən və çox pis adamsan. Haqqımda danışılan pis sözləri mənə çatdırmayın. Qoyun hər kəslə gülüm danışım, hər kəsin haqqımda yaxşı fikirdə olduğunu düşünün. Bir gün Xalid ibn Validin